Cəmiyyət. Cəmiyyət deyəndə məsələn sizin də günahınız var. Məsəl üçün müğənnilərdən danışırsınızsə, bu cəmiyyət insanlar məsəl üçün əgər o müğənnini o qiymətə danışıb dəvət eləməsələr, ola bilsin azlıq da olsa tədricən bu öz nəticəsini göstərər. Onlar da bu qiymətdə bir növ... Siz öz ömrünüzdə müğənniyə çox dəyər vermişsiniz, yoxsa elm adamına? Elm adamına. Necə dəyər vermişsiniz, yəni necə ona? Həmişə elm adamı. Hansı şəkildə vermişsiniz dəyəri? Həmişə. Ya həmişə. Lab hansı... öz ürəyimdə də olsa. Mənəvi dəyər. Mənəvi də lab elə-belə şəxsən məsələn dəyər verə bilməsəm də mənən mən həmişə onları üstün tutmuşam. Biraz yanıqlıqdan da irəli gəlir. Sonra nə bilim heç bizim qəhrəmanlarımızı heç kəs tanımır amma elə siz dediyiniz kimi soyunanları hamı tanıyır da. 17 deyəm mənim. Günahkar kimdir burada? Millət. Biz deyilik. Heç kim. Heç kim günahkar deyil. Biz niyə bu vəziyyət yaranır? Nə yaranır? Belə deyək də, müğənni daha yaxşı yaşayır, bahalı maşında gəzir, amma elm adamının heç maşını da yoxdur. Həndə olur da, həndə nəyə? Sosial tələb od da. Ya bunu kim yaradır bu vəziyyəti? Elə biz özümüz. Hər kəs? Kütlənin bir hissəsi də yəni. Hansı təbəqə? O, hər təbəqədən var o. Kimsə üstünə atıb o günahlandırmaq olmaz da. Yəni bu, deyir, bu mahniyə qulaq asan olmasa, o mahni çıxmayacaq da, düzdür. İctimai qınağımız yoxdur, bizim problemimiz oradadır. Onun çətin sualdır mənim üçün, çətin. Və bu səbəbləri kim yaradır problemləri? Yəni? Problemləri kim yaradı? Bu vəziyyəti kim yaradı yəni, sizcə? Təbii ki, bizim dövlətimiz. Dövlət deyəndə ki, nəyə dövlət başlarımız, yəni ki, çalışırlar, nəsə eləyirlər. Amma suçlar olsun ki, var elə insanlar. Hansılar ki, belə deyək də, belə bir məmurlar var ki, ləkəliyirlər atlarını. Var elə bir şey, təbii ki. Çox az adam bu barədə danışır, amma var.